Salam, xoş gördük. Kolleksiyacılar və kanalımızın abunəçiləri. Necəsiz? Hər halda yaxşı olarsınız. Yəqin ki, xəbəriniz var. Xəbəriniz yoxsa, mən sizə şad xəbər demək istəyirəm. Bu həftə ölkəmizdə yeni banknotlar, yeni pul əskinasları tədavülə buraxıldı. 1 manat, 5 manat və 50 manat. Bilirsiniz, bonistikanın gözəlliyi ondan ibarətdir ki, bonistikada əsas özelliği, gözelliği odur ki, yığdığınız, topladığınız kolleksiyanızda olan banknotlar ne kadar güzel, ne kadar hoş əhval ruhiyeli olsa, o kadar göz oxşayar, o kadar baxımlı olar. Belə ki, Azərbaycanın yeni pulları dediğim kimi tədavülə bırakıldı. 3 nominalda 1, 5 və 50 manat. Şəxsən mənim fikrimcə çox gözəl bir öncəki emisiyadan daha gözəl banknotlardır. Xalqımıza, millətimizə, vətənimizə düşərli olsun, xeyirli olsun inşallah. Beləliklə hazır olun, sizə ikinci şad xəbəri deyirəm. Kanalımızın, yəni Collectors TV-nin artıq eyni adlı web səhifəsi fəaliyyətə başlamışdır. Hər hansı bir brauzerdə www.collectors-tv.com yazırsınız və web səhifəmizə daxil olursunuz. Web səhifəyə daxil olan kimi unutmayın, həmən qeydiyyatdan keçmək lazımdır. Qeydiyyatdan keçirsiniz, deyə lazımdır qeydiyyatdan keçmək. Qeydiyyatdan keçən kimi səhifənin bütün gizli üzləri sizin üçün açılacaq. Bu nədir? Səhifəmizdə yaxın günlərdə auksionlar, açıq kolleksiya nümunələrinin satışı keçiriləcək. Bundan əlavə, səhifəmizə hər gün yeni materiallar, yeni video, foto, PDF materiallar əlavə olunur. Bu kitablardır, kolleksiya ilə, antikvariatla bağlı olan müxtəlif marifləndirici, xarici və yerli nəşriyyatda olan kitabların PDF forması. Siz qeydiyyatdan keçərək səhifəmizə abunə olursunuz və halallıqla bütün materiallardan istifadə edirsiniz. Və bu web saytın yaranmasında xüsusi təşəkkür edəcəyim bir şəxs var. Bu kimdir? Bildiyiniz kimi mən illüzyonistəm, mənim peşəkar sənətim illüzya sənətidir, kolleksiyaçılıqla yanaşı. Və mənim bir illüzyonist dostum var. Böyük Britaniyanın Manchester şəhərində yaşayır və həmçinin Manchester şəhəri İllüzyonistlər Asosiasiyasının fəxri üzvü olan illüzyonist, peşəkar illüzyonist Kevin Potter'a təşəkkür edirəm. Məhz bu ideya və web səhifəsinin müəllifi mənim dostum Kevin Potter'dir. Çox sağ ol Kevin. Thank you very much Kevin Potter. Beləliklə keçək bugünün mövzusuna. Bugünkü videomuzun əsas mövzusu Çar Rusiyası, Rusiya İmperiyası banknotlarıdır. Daha dəqiq desək, Nikolay Aleksandrovich Romanov və yaxud sadəcə Romanovlar sülaləsinin sonuncu nümayəndəsi 2. Nikolay dönəmində olan Rusiya banknotları. Lakin nümayişə başlamazdan əvvəl istərdim bu banknotlar haqqında, ümumiyyətlə o dövrün banknotları haqqında qısa bir sizə məlumatlar verim. Banknotlarda əsas məsələlərdən biri, əgər siz Çar Rusiya banknotları yığırsınızsa, siz bunu bütün nominalları yığmalısınız, bu bir. İkincisi, hər nominal müxtəlif fərqliliklərlə buraxılmışdır. Belə ki, upravleyşi imzaları və kassir imzaları. Upravleyşi səhv etmirəmsə, sədir deməkdir. Sədrin imzaları və kassirlərin imzaları. Əslində qalında kassir imzası ilə getsəniz, bir banknotdan artıq gəlib 80-100 nümunə ola bilər. Çünki kassir həddindən çox olmuşdur. Mən şəxsən yığmıram və heç məsləhətdə görmürəm. Amma upravləyiş ilə yığmaq, yəni upravləyişlərin imzası ilə, sədirlərin imzası ilə bu çox maraqlıdır. Belə ki, həmin dönəmdə 4 əsas insan olmuşdur ki, onların imzası ilə bu banknotlar buraxılırdı. İlk olaraq Pleske, Çimaşov, Konşin və sonuncu Şipov. Beləliklə başlayaq. İlk sizə nümayiş etdirmək istədiyim banknotlar, əslində bunlar banknot yox, bunlar bondur. Bonla banknotun fərqini də sizə deyəcəm. Bunlar bilirsiniz nədir? İndi mən onları sizə nümayiş etdirirəm. Gördüyünüz kimi yuxarıda
marki dengi, yəni marka pullar. Bunlar həm marka formasında olsa da, bunlar qəpi idi. Bunlar pul sayılırdı. 10 qəpi, 15 qəpi, 20 qəpi. Və aşağıda daha nisbətən böyük ölçüdə olanlar yenə 1 qəpi, 2 qəpi, 3 qəpi təəssüf ki yoxdur. 5, 10, 15, 20 və 50 qəpi. Kağız qəpiklər. Qeyd edeyim ki, 10, 15 və 20 kifayət qədər bahalı olan bonlar hesab edilir. Ümumiyyətlə, onu deyim ki, 20 qəpi nominalında olan bon, bu gördüyünüz bon, tədavülə buraxılmamışdır. O, sadəcə olaraq probnı, yəni test versiyası idi. Və təbii ki, elə bu səbəbdən də çox nadir bir bon hesab edilir. Beləliklə, keçirəm daha böyük nominala, yəni rubullara. Qəpiklərlə işimiz bitdi. İlk rubul 1 nominalında. 1 rubul 1898-ci il. 3 imzada Pleske, Timaşov və Şipov. Məndə burada Konşin çatmır. 1 rubul hər 4 upravləşinin imzası ilə olub. Pleske, Timaşov, Konşin, Şipov. Məndə burada Timaşov çatmır. Və arxa üzləri mükəmməl dizayndır. Doğrudan möhtəşəm pullardır. Növbəti nominal 3 rubul 1905-ci il. Buyurun. 3 rubul 1905-ci il. Burada da 3 rubul 3 fərqli upravləşinin imzası ilə olmuşdur. Bu da Timaşov, Konşin və Şipovdur. Və gördüyünüz kimi hər üçü mənim kolleksiyamda gözəl-gözəl sərgilənməkdədir. Bəli, Timaşov, Konşin və Şipov. İlk baxışda dizayn olaraq yüzün yüzə eynidir. Yüzdə yüz eyni dizayndadır. Sadəcə olaraq imzalar fərqlidir. Və təbii ki, qeyd elədiyim kimi kassir imzaları. Mən kassirlərin imzası ilə yığmıram. Və gördüyünüz növbəti nominal 5 rubl. 2 fərqli upravləşinin imzası ilə, yəni Konşin və Şipovun imzası ilə 5 rubl 1909-cu il buraxılışlı. Möhtəşəm dizayndır. Möhtəşəm. Yəni, mən bu dövrün banknotlarını, hər bir banknotun dizaynını bir sənət əsərinə, bir rəsm əsərinə bənzədirəm sözün açığı. Bir daha göstərirəm. 5 rubl 1909-cu il. Buyurun. Növbəti nominal 10 rubl. 10 rubl 1909-cu il. Yenə Çar Rusiyası. Burada da 3 nominalda olmuşdur. Üzr istəyirəm, 3 upravləşin imzası ilə olmuşdur və hər üçü məndə var. Timaşov, Konşin və Şipov, onu da sizə indi nümayiş etdirəcəm. Və Şipov. Və Şipovun imzası ilə olan onluq. Çox gözəl dizayn. Növbəti nominal artıq daha yüksək hesab edilir. Bu nominal 25 rubldir. 25 rubl 25 rubl 1909-cu il və onu da deyim ki, bu nominalın üzərində artıq Nikolay, 2-ci Nikolayın əmri ilə, göstərişi ilə portret təsvir edilmişdir. Bu portret onun atası 3-cü Aleksandrın portretidir. Buyurun, baxın, bu da iki fərqli deməli, imza iləndir. Bir imza təbii ki Konşin və ikinci imza Şipov. Və portreti də siz burada görə bilirsiniz. Atasının 3-cü Aleksandr, Rus imperatoru 3-cü Aleksandrın portreti. Və bunların da hər iki üzünü sizə nümayiş etdirirəm. Gördüyünüz kimi doğrudan da gözəl banknotdur, gözəl dizayndır. Və burada artıq digərlərindən fərqli olaraq su nişanı
Onlarda su nişanı var idi, yəni nominalların yazılmışdı. Artıq burada portret təsvir edilib. Təəssüf ki, mən onu sizə göstərə bilmirəm. No, gələcək videolarda mən çalışacağım onu, bu problemi həll edeyim ki, sizə keyfiyyətli şəkildə su nişanlarını da təqdim edə bilim. 25 rubl 1909. Üçüncü Aleksandrın portreti ilə. Və növbəti banknotu sizə təqdim edirəm. Bu 100 rubl 1910-cu il. Baxın, 100 rubl 1910-cu ilin buraxılışı. Bu çox gözəl, çox möhtəşəm bir banknotdur. Baxın, mən bunu sizə bu şəkildə təqdim eləyəcəm. Burada məndə iki fərqli imza ilə, yəni iki imza mövcud olub, Kunshin və Shipov, hər ikisini mən öz kolleksiyama qoymuşam. Burada isə portret olaraq Çar Romanovlar sülaləsinin anası Katya Yekaterinanın portreti təsvir edilmişdir. Bəli, bəli, həmin Yekaterinanın portreti təsvir edilmişdir. Görürsünüz? Və su nişanı çox möhtəşəmdir. Kiçik nominal yazılıb 100 və təbii ki, burada ağ yerdə portretin su nişanı təsviri. Arxa üzündə sizə nümayiş etdirirəm. Gözəl banknotdur. Bir daha göstərirəm. 100 rubl 1910-cu il. Yekaterina, İmperatrisa Yekaterinanın portreti ilə. Beləliklə sizə son iki banknotu təqdim edirəm. Hər iki banknot 500 rubl 1912-ci il. Sadəcə olaraq qeyd elədiyim kimi iki fərqli imza. Konşin imzası ilə və Shipovun imzası ilə. Bu banknotda da çox maraqlı, gözəl təsvirlər var. İndi siz bunları ekranlarınızda görürsünüz. Gördüyünüz kimi bu banknotun da üzərində Rusiya tarixində dahi şəxs hesab edilən dahi şəxs təbii ki Rusiya üçün Rusiya hərbi donanmasının təməlini qoymuş və daha da böyük-böyük işlər görmüş. Yenə də qeyd edirəm, bunlar hamısı Rusiya üçün idi. Rusiya qonşuları və başqa ölkələrin ziyanına olsa da Rusiya üçün böyük işlər görmüş. Dahi Rus sərkərdəsi və imperatoru 1. Pyotrun portreti təsvir edilmişdir. Və onu da qeyd edeyim ki, hal-hazırda gördüyünüz bu 500 rubl, bu 500 rubl səhv etmirəmsə Rusiya bonistika tarixində ölçülərinə görə ən böyük banknot hesab edilir. Müqayisə üçün sizə kiçik bir nümunə göstərim. Baxın. Bu bizim 100 manat. Bu da necə deyərlər, Nikolayın pulu, 500-lik. Fərqə baxın, fərqə baxın. Fərq göz qabağındadır, ölçülər olaraq. İndi isə banknotun üzərində olan təsviri isə daha dəqiq göstərməyə çalışıram. Görə bilirsiniz, bu banknot upravlayışı Shipovun imzası ilədir. Və arxa üzü də çox gözəldir. Rozetkalar, gerb, müxtəlif ornamentlər, çox qarışıq gözəl ornamentlər var. Və mənə elə gəlir ki, siz Çar banknotları, Nikolayın banknotları haqqında olan bu videomuzu bəyənəcəksiniz. Hətta bəyəndiniz artıq. Əgər bəyəndinizsə, mütləq videoya like edirsiniz. Abunə olursunuz kanala, əgər abunə olmamışsınızsa və həmçinin sosial şəbəkələr Facebook və Instagramdan bizi tapırsınız. Necə tapırıq? Yazırsınız Collectors TV və qarşınıza bizim kanalımızın, Collectors TV kanalının sosial şəbəkələrdə olan səhifələri çıxır. Kanalımızı like edirsiniz, kanalımızda səhifələrimizə abunə olursunuz və həmçinin bir daha xatırladım.
www.collectors-tv.com saytına da daxil olub, orada da qeydiyyatdan keçirsiniz. Bu gözəl videoları, bu gözəl banknotların şəkillərini, videolarını bizim sosial şəbəkələrdə də izləyirsiniz. Və bir kiçik bir xoş xəbəri də bugün deyəsən elə bu video xoş xəbərlərlə başladım, xoş xəbərlərlə də yekunlaşdırıram. Kiçik bir xoş xəbəri də sizə çatdırım ki, bu yaxınlarda kanalımızda, Collector TV-də canlı onlayn auksionlar, açıq artırmalı hərraclar keçirməyə qərar aldım və bu gördüyünüz banknotlar və görmədiyiniz yüzlərlə banknotlar var ki, məndə onlardan çoxdur, yəni kolleksiyamdan artıq olanları hədsiz dərəcədə çoxdur və qərarı aldım ki, onları açıq artırma üsullu auksionlar vasitəsilə satışa çıxardım. Kolleksiyaçılar alsın, kolleksiyalarına qoysunlar və yararlansınlar səmərəli. Lakin burada çox vacib məqam var. Bu auksionlarda iştirak etmək üçün mütləq şəkildə, inanın, mütləq şəkildə bir daha deyirəm, Collectors TV YouTube kanalımıza və həmçinin www.collectors-tv.com web saytımızda qeydiyyatdan keçmək lazımdır. Çünki auksionlarda yalnız və yalnız qeydiyyatdan keçmiş olan tamaşaçılar, abunəçilər iştirak edə biləcəklər. Beləliklə, unutmayaq, pul heç vaxt artıq olmur. Özünüzə yaxşı baxın.